Salam yazar. Deməli, bugün sizinlə bəzi кейslər işləmək istəyirdim. Cancellation-la bağlı. İki dənə кейsin yəqin ki, izahına baxacağıq. Ekranı paylaşım. Daha sonra ona uyğun izah edəcəm. Recordinglərdə yəqin ki, qulaq asarsınız sonradan. Deməli, bizə кейslər, cancellation-la bağlı iki dənə keys işləmək istəyirdim. Ardada keyslər də elə. Cavablarına da sürətli şəkildə baxarıq sonra. Deməli, Pike və Salmon кейsidir. Bir də ki, Plate və Saucer кейsi. İki кейsə baxaq. Biri Statement of Financial Position tərəfindən bağlıdır daha çox. Bir də Statement of Profit and Loss tərəfindən. Fikrimizdə bir də associate-la bağlı bir sual var deyəsən burada, yoxsa yox? Cost of Sales, Finance Cost. Sonra associate-la bağlı sual var. Bir də ratiolar var. Ratio hissəsinə xırda sürətli şəkildə baxarıq. Öyle də vacib deyil burada ona baxmağa. Əsas baxmalı olduğumuz hissə cancellation-la bağlı hissədir. Yəni siz başlayaq daha asan olandan. Deyəsən 13 nömrəli sual daha asandır. Çünki 12 nömrəli sual məncə Statement of Financial Position bağlı düşə biləcəyən çətin suallardan biridir. Ona görə 13 nömrəli sualla başlayaq. Sonra 12-yə qayıdarıq. Profit and Loss-la gəlin başlayaq. Deməli, Profit and Loss-da bizdə gəlin кейsə baxaq. Görək nə deyir. Statement of Profit and Loss for two entities, Plate and Saucer, for the year ended of Speed Account 2014 are present below. Plate-in və Saucer'ın bizdə maliyyə hesabatları var. Rəqəmləri minliklərlə verirlər. Burada diqqətli olun. Bəzən bunlara fikir vermək bizə imtahana kömək edir. Çünki cavabları full istəsə, siz sıfırları da qabağına, arxasına yazmalısınız mütləq. Revenue verir, cost of sales verir hər iki şirkətin. Good. Gross profit administrative expenseləri var. Operating profit var. Interest receivable. Bu interest receivable bu ehtimal burada interest income'dır. Receivable bizdə P-də olmur normalda. Bəzən interest receivable yazırlar, amma o da interest income'dır. 15 manat. Bir də finance cost var. Həm Plate-dən də Saucer'da 60-20. Daha sonra profit before tax-ləri hesablayıb avtomatik yuxarıdakılarına uyğun olaraq. Income tax expense'imiz var və profit for the year rəqəmləri var. Bizə notlar verib və notlara uyğun bizdən tasklar soruşur. Tasklara sonra baxarıq. Bir də notlara sürətli baxaq. Görək nə deyir. Following notes are relevant for the preparation of consolidated financial statement. Bizdən maliyyə hesabatları soruşur. Consolidated financial statementlar. Onları yığmalıyıq. Bu ehtimal burada profit and loss yığacağıq. Çünki profit and loss-la bağlı rəqəmlər verib. Deyir Plate deyir 70%-ni alıb Saucer'ın equity shares'in 70%-ni alıb. Bu deməkdir ki, Saucer Plate-in subsidiarisidir. Amma 70%. 70%-i mütləq Excel-də qeyd eləməliyik. Mən bir dənə sürətli şəkildə Excel açım burada onda. Notlarımızı aparmaq üçün. Notlarımızı aparmaq üçün burada sürətli şəkildə Excel aparaq. Bu adı olsun 13, sonra 12-də işləyərik. 12-də sonra işləyərik. Demək, Kaplan neydi кейsin adı? Sürətli Plate və Saucer deyəsəm. Plate and Saucer. Good. Bunlar belə. Deməli, şirkətin 70%-ni ələ keçirib. Bunlar not olaraq yazacaq. P, acquire yazacaq. S-in 70%-ni. Bu 70%-i mütləq qeyd eləmək lazımdır. Biz demişdik də, faizi mütləq qeyd eləmək lazımdır. Bir də acquisition date-i mütləq qeyd eləmək lazımdır normalda. Acquisition date 1 yanvardır. Acquisition date 1 yanvardır. Reporting date 31 dekabr deyəsən, orada elə yadında qaldı. Bir dənə təzən baxarıq. Reporting date maliyyə hesabatını imzaladığımız tarixdir. Davası yığdığımız tarix. Acquisition date isə maliyyə hesabatının, davası şirkətin aldığı tarixdir. O da 31 dekabr idi. Onu burada normalda görə bilərsiniz. Good. Deməli, 70%-ni alıb bunu not olaraq yazdıq. Sonra yazıb during the year 31 dekabr 2014. 2014-cü ilə qədər, ilin sonuna qədər. Amma burada bir dənə gəzər diqqətli olaq. 1 yanvar 2011-də alıb şirkəti. Bizdə 31 dekabr 2014-dür. 4 il keçib şirkəti aldığımızdan. Amma bizdən profit and loss-u soruşur deyə cəmi sonuncu ilin nəticələrini nəzərə almalıyıq da profit and loss-u yığarkən. Əgər Statement of Financial Position soruşsaydı, orada artıq 4 ilin də nəticələrini falan nəzərə almalı olacaqdıq. Bəzi calculationlarda, hamısında yox, amma bəzi calculationlarda mütləq 4 ilin nəticəsini nəzərə almalıydıq. Məsələn, return earnings-in hesablanmasında, acquisition date-dəki rəqəmi tapmaqda və s. Amma hal-hazırda bizə profit and loss soruşur. Ona görə son ilin rəqəmləri, yəni burada verilən rəqəmləri istifadə etsək kifayət. 31 dekabr 2014-də qədər olan periodda, ildə Saucer Plate-ə məhsul satıb.
Deməli, intergroup tradingdir bu. Saucer, yəni subsidiary parent-a məhsul satıb 150 minlik. Markup qoyub üzərinə 20%. Deməli, 150 minə satıb, markupla satıb, 20% markupla. Bu tip misallarda mütləq biz intergroup working-i yaratmalıyıq. Working 1, intergroup. Bunu imtahanda özünüz yazsanız yaxşı olar ki, rəqəmlər hamısı gözünün qabağında olsun. Intergroup trading. Dərsdə biz qeyd eləmişdik. Mütləq birinci olaraq intergroup selling price-ı tapmaq lazımdır. Daha sonra intergroup profit-i tapmaq lazımdır. Profit. Bunu tapandan sonra remaining level həmişə bizə lazım olur. Yəni nə qədər ambarda qalıb aktivin, aktivin satışın nə qədər ambarda qalıb və daha sonra buradan tapırdıq unrealized profit. Intergroup selling price-a baxaq. Deyir 150 min dollarlıq məhsul satıb. Okey, deməli 150 min dolların intergroup satışı olub. Bunun 3 dənə sıfır ataraq yazıram. Çünki misalın özündə də case-də də 3 dənə sıfır ataraq yazıb. Yəni burada not olaraq yazaq. Burada satış S2P olub. S2P olanda yadınızdadırsa, unrealized profit-də yaranan adjustment bizdə NC-yə təsir edirdi. Çünki subsidiary profit vaxtında tanıyıb, indi subsidiary-nin cost of sales-nə düzəliş eləyəndə avtomatik bu da bizim NC-yə təsir edirdi. Burada onu not elədik. Gələk indi baxaq. 150 mini satış edib, markup 20%-dir. Demək 150 min 120% qəbul eləsək, intergroup profit-i tapmaq üçün 20%-li hissəni tapmaq lazım olacaq bizə. Avtomatik 150-ni vuracağıq 20-yə, böləcəyik 120-yə. Tapacağıq ki, 25 minlik intergroup profit olub. Remaining level, baxaq görək nə qədər. Onun normalda misallarda verir. 1/5 of these goods. 5də 1-i ambarda qalıb. Plate-in ambarında. 5də 1 nə deməkdir? Elə 1 bölünsün 5. Yəni 20%. 20% ambarda qalıbsa, avtomatik 25 intergroup profit-in 20% unrealized profit olur. Yəni 5. Bu unrealized profit-in double entry-lərini gəlin baxaq. Daha doğrusu buradakı double entry-ləri ümumiyyətlə gəlin baxaq. Yəni bunu düzəldim. Bunun birlikdə NC-yə təsir edəcək. Onu NC working-də birazdan istifadə edəcək. Qabağına NC yazıram. Double entry-ləri yazaq. Nə hara təsir edir baxaq. Deməli, intergroup selling price bizdə yadınızdasa danışmışdıq. Həm revenue-nu, həm də cost of sales-i azaltmalıdır. Baxın, debit revenue elədim, credit cost of sales. Unrealized profit-də bir tərəfdə cost of sales-i artırır, digər tərəfdə inventory-ni azaldır. Bunu artıq dərsdə məntiqini izah eləmişdik sizə yəqin ki. Oradan xatırlaya bilərsiniz. Yadınızdan çıxıbsa qayıdıb notları təzədən bir də baxın görün nəyə görə debit cost of sales, credit inventory eləyirik. Və yaxud debit revenue, credit cost of sales. Bunu yazdıq, oldu bizim working-imiz. Birazdan bunu istifadə edəcəyik. Məsələn, revenue yığanda bu rəqəmi istifadə edəcəyik, cost of sales yığanda bu rəqəmləri adjustment olaraq istifadə edəcəyik. Inventory burada soruşmur bizdən, amma birdən soruşsa inventory adjustment-ını qeyd eləmiş olacaq artıq. Bu oldu intergroup trading. Gəldik. 1 oktyabr 2014-də Plate deyir, made 1 million loan to Saucer. Aha, burada fikir versəz, 1 oktyabr 2014, yəni ilin ortasında 9 ay keçəndən sonra böyük ehtimalla Plate Saucer'a loan verib. Bu loan intergroup loandur da. Biri elə bir digərinə loan verəndə avtomatik digər tərəfdə loan yaranır. Məsələn, burada alan tərəf kimdir? Saucer. Saucer maliyyə hesabatında statement of financial position olsaydı əgər, orada mütləq loan tərəfdə 1 milyonluq loan görəcəkdik əlavə. Plate-in də investment-ıdır, additional investment-ıdır. Amma bu intergroup transaksiya olduğuna görə bu eliminate olmalıdır. Biz normalda gəlib credit investment, debit loan yazmalıyıq. Amma bir dənə yadda saxlayın, bu fikir versəz acquisition date-dən sonra baş verən hadisədir. Yəni bunun bizim qrupla, subsidiary köhnə shareholder-la olan əməliyyat kimi qəbul eləməməliyik biz bu əməliyyatı. Bu elə bir qrup arasında artıq bir əməliyyatdır. Parent subsidiary arasında olan əməliyyatdır. Ona görə də bu intergroup transaksiya sayılır. Bu transaksiyanı biz eliminate edirik. Credit investment, debit, loan. Bunu görmürük deyə profit and loss-da hələ ki bu hissəni ignore edə bilərik. Amma bizə lazım olan hissə nədir? Plate əgər loan veribsə Saucer'a, deməli o özündə finance income hesablayacaq. Yəqin ki ona da burada interest hesabı olacaq. Finance income. Eyni məntiqlə Saucer'da loan götürüb deyə özündə finance cost hesablamalıdır. Onlar böyük ehtimalla hesablayıblar. Hesabladıkları finance income və finance cost-u biz konsolidasiya eləyən zaman azaltmalıyıq. Deməli interest hesabı finance cost qədər, interest income qədər azaltmalıyıq. Finance cost-u da finance cost qədər, intergroup finance cost qədər azaldacağıq. 1 milyonluq loan not verib 1 oktyabrda. Gəlin onun adjustment-ını eləyək. Working 2. Working 2, intergroup loan.
Deməli, loan amount-u bizdə olub 1 milyon. Bu P to S-dir. Deməli, P-də finance income, S-də finance cost alınacaq bu rəqəm. Və bunun faizini hesab olmaq lazımdır. Faizi verib illik 6%-dir. Rate 6%-dir. Avtomatik illik interest rəqəmi, bu bir tərəfdə interest income, digər tərəfdə interest cost olacaq, interest expense olacaq. Avtomatik bir illik olacaq 60.000. Amma bizdə fikir versəz, loan verilib 1 oktyabrdır. Yəni 9 ay keçəndən sonra. 1 oktyabrdan indi biz hesablamalıyıq 31 dekabra qədər neçə ay eləyir? Həmin period üçün ancaq finance cost hesablamalıyıq. Deməli 3 aylıq ancaq finance cost və finance income hesablanmalıdır. 3 months interest deyirik buna. O da nə qədər olacaq? 60 bölünsün 12, vurulsun 3. Yes. Heç kim yəqin ki, cavab verilmir bu dəqiqə öz-özümə danışıram, amma yəqin ki, təsdiq eləyərdiniz olsaydınız. Burada 15 rəqəm var. Bu rəqəm intergroupdur. Deməli, parent 15 min manatlıq dollarlıq özündə income tanıyıb. O tərəfdən də subsidiary özündə finance cost tanıyıb. Okay. Deməli, biz onları gəlib azaltmalıyıq bu rəqəmləri intergroup transaksiyada. Ona görə gəlib finance income ilk olaraq azaltmaq lazımdır. Hansı ki, bu finance income parent tanımışdı da. O tərəfdən də finance cost-u azaltmaq lazımdır. Finance income debitdə azalır, finance cost kreditdə azalır. 15-15 hər birini azaldırıq. Bunları birazdan maliyyə hesabatı yığanda köçürəcəyik. Buna FC yazım. Sorry, FI. Burada FC, baş hərflərini yazaq. Köçürəndə bunları bold eləyərik. Belə, bu formatda qalar. Bu oldu working ikimiz. Sonra üçüncü nota baxaq mı? Burada da yazıb interest charge at 6% annual in arrears, yəni ödəniş olmayıb da, avtomatik dövrün sonuna qədər hesablayırsınız. Dövrün sonunda finance costları ödəmək lazımdır. Bunu artıq bildik, elədik. Bizə deyir ki, gəlin profit tablosu qurun. Task 1-də 9 bal verir. Profit tablosu deyir qurun. Revenue, cost of sales, gross profit və s. və axır hamısını soruşur. Baxıram, add, subtract. Bunlar da normalda 0.5 bal verir. Məsələn, cost of sales-ə item 1-dir də. Cost of sales-ə burada cavablarına baxarıq sonra hərəsinə qədər bal verir. Yəni, məsələn, cost of sales-ə tutaq ki, 2 bal verəcək, administrative expense 1 bal, bunları add, subtract seçəsiniz, onlara 0 bal, 1 bal, 0 bal, 1 bal verəcək. İndi biz onsuz müsbət yazanda Excel-də olacaq bizdə income, mənfi yazanda olacaq loss, expense. Subtract olanda loss expense olacaq, add olanda income olacaq. Onu elə orada avtomatik görəsiniz. Çalışaram formula şəklində də qabağına qoyum hər bir calculation-ı, rəqəmi. Siz rəqəmləri də formula şəklində görəsiniz. Ki, məsələn, nəyi topladıq, nəyi çıxdıq Excel-də. Çünki burada bəzən elə... Yox, rəqəmləri tam yazarıq. Burada bir dənə lazım olacaq o hissə. Nəysə, o hissəni həll edərik, onlar asan hissədir. Gəlin revenue, cost of sales-i, gross profit, administrative expense, profit tablosu quraq. Deməli, bunu mən belə bold eləyim, çərçivə alım, bunu da çərçivə alım, 2 dənə working-imiz. Bir də yadınızda biz açmışdıq gənclər, gəlin o working-i yığaq, sonra profit tablosu yığaq. Biz açmışdıq ki, NCM working-ini mütləq həmişə profit tablosu qurarkən eləmək lazımdır. NCM working-ini bir dənə yada salaq. Deməli, NCM working-i necə idi? Biz götürürdük, indi bizdə fikir versəz, maliyyə hesabatında other comprehensive income yoxdur deyə, total comprehensive income line-ına ihtiyac duymayacaq. Normalda NCM working necə olur? Bir, yuxarıda yazılır net profit, sırada da total comprehensive income yazılır. Yazılır net profitə nə təsir edirsə, baxırdıq total comprehensive income-a necə təsir edir, yoxsa yox. İndi burada total comprehensive income ehtiyac yoxdur, çünki OCI-miz yoxdur. Ona görə net profiti götürürük. Per question profiti tapmalıyıq. Subsidiary maliyyə hesabatından götürəcəyik. As financial statement. Subsidiary maliyyə hesabatından. Sonra pre-acquisition çıxacağıq. Pre-acquisition burada bu ehtimala 0 olacaq. Çünki biz şirkətdə 3 il bundan qabaq almışıq. Pre-acquisition 3 il bundan qabaq sıfırlanıb orada çıxılıb. Buradan görə 0 olacaq. Başqa insan varmı? Burada S2P olduğuna görə deyəsən, bir amma yazılaq. Yes, S2P olduğuna görə unrealized profit təsir edirdi. Yazırsınız. Unrealized profitin adjustment-ı. Bu bizim NCI-mizi azaltmalıdır. Çünki debit cost of sales eləmişik. Debit cost of sales eləmişik. Ona görə bu rəqəm var, bu NCI gəlmişdir, bura qabağına. Bunu götürməliyik.
mənfi 5 olaraq. Burada bold edirəm ki, mən artıq NCI workingdə bu 5-i istifadə elədim. Sonra total net profit yazıram. Total net profit. Total net profit bunların cəmi olacaq. İndi burada rəqəm qoyacaq da avtomatik. Gəl onu qoyaq istəyirsiniz. Per question baxaq görək substinin profiti nə qədərdir? 130. Görürsünüz? Bu 130 avtomatik götürüb maliyyə hesabatından qoyursunuz bura. Rəqəm olur 125. Yes. Sonra buradan tapacağıq NCI-in faizini. NCI-in faizi bizdə 30% idi. Çünki 70%-ni biz almışdıq. Bunu belə də yaza bilərsiniz. Bərabərdir 1 çıxılsın. 1 çıxılsın. 70%. NCI-in faizi 30-dur. Avtomatik 125-i 30-a vuranda 37.5 edir. O da olacaq bizdə NCI-in rəqəmi. 125 vurulsun. 30%, 37.5. Bu NCI-dir. Bu NCI birazdan köçürəcəyik. Yuxarıda maliyyə hesabatı quranda net profitin altında attributable to parent, attributable to parent, yəni qrup, attributable to NCI yazanda orada NCI-nin altına onu yazacağıq və qrupa düşən hissəni tapıb çıxardacağıq. Dərsdə danışdığımız kimi. Gəlin maliyyə hesabatı quraq. Deməli bizdə revenue var. Rəqəmlərimiz 3 dənə sıfırlanır da. Statement of profit or loss, özü consolidation. Consolidation statement of profit or loss. Bunu 3 dənə sıfır edək. Yes. Revenue'muz var. Sonra cost of sales dedik. Bu indi subtract olacaq da orada soruşur deyə bizdən. Avtomatik çıxma olacaq çünki mənfidir. Bu add olacaq. Soruşurdusa əgər. Sonra gross profit deyəsən bal vermirdi. Sonra nə lazımdır bizə? Administrative expense. Admin expense. Sonra nəyimiz var? Operating profit. Operating profit. Interest receivable. Bu interest receivable bizdə elə şeydir. Adını siz deyin. Finance income. Bunun adını bəzən elə yazırlar. Qoy elə yazsınlar. Sonra finance cost var. Profit before tax var. Qısa yazıram bunu. Profit before tax. Gəl onu yazaq. Yazalım dedik. Profit before tax var. Sonra income tax expense var. Sonra net profit var. Sonra burada var net profit tapandan sonra yazırsınız profit attributable to 2 nöqtə qoyursunuz. Deyirsiniz bir hissəsi qrupa, bir hissəsi də NCI-yə. NCI-nin rəqəmini bilirəm mən artıq hesablamışam çünki burada 37.5-dir. Qrupda nə olacaq? Net profit, total net profit çıxılsın 37.5. Burada indi avtomatik biz bura rəqəm yazsaq, tutaq ki 100 yazsaq, avtomatik 60.5 edəcək. Onu birazdan tapıb çıxardacaq. Gəlin formula şəklində qoyaq. Deməli, revenue nə bərabərdir? Bu revenue çıxılsın cost of sales-ə. Cost of sales-imiz mənfidir deyə sum formasından istifadə edirəm burada. Administrative expense-imiz, gross profit administrative expense-i çıxacaq. Operating profit alacaq. Sonra profit before tax-də tapmaq üçün operating profit-dən çıxacaq. Üzərinə gələcək interest receivable çıxacaq finance cost-u. Qoyacaq profit before tax-i. Sonra bundan da bunu çıxacaq, alacaq net profit-i. Formulalar avtomatik öz yerində oturub, indi gəlin hesablamaları eləyək. Nə edirik? Sadə, biz o vaxt danışmışdıq. Profit or loss-u quranda, burada indi mid-year acquisition olmayıb deyə, biz 3 il əvvəl almışlar şirkəti. Avtomatik revenue-dən toplaya bilərik. Yəni bunu bundan toplayırıq. 1500-ü 700-dən toplayırıq. Orada, nə bilim, 12-yə bölüb neçə sayı vurmaq lazım deyil. Çünki biz şirkəti 3 il 4 il bundan qabaq almışıq. Ona görə nə edirik? 1500 üzərinə gəlirsiniz 700 il deyəsən. Bu da bir dənə bərabər qoyaq. Sizin rahatçılığınız üçün bu case-in özünü də şəklini çəkim. Ata Excel-ə özümüz üçün də rahat olsun. Oradan elə tez baxıb köçərək rəqəmləri. Good. Qoyduq bura. 2200 net profit revenue-miz oldu. Normalda gənclər yadda saxlayın. Cost of sales yazanda qabağına bir mənfi yazsaz daha yaxşı olar. Mənfi. Yəni görürsünüz yəqin ki, mənfi. Bərabərdir mənfi. Mütərizə açırsınız. Rəqəmləri üstbəyiz rahat toplayırsınız. Və yaxud çıxırsınız. Məsələn 775-in üzərinə gələcək 375-i, 370-i, 775. Üzərinə gələcək 370-i. Belə bir subtract ilə çıxırsınız mənfi ona görə qabağa. Sonra cost of sales-ə adjustment-ımız var idi. Bizdə revenue adjustment var idi. O yaddan çıxdı, onu düzəldərik. Cost of sales adjustment var idi. Baxın, credit cost of sales yazmışam. Nə qədər? 150. Demək bu 150-dən çıxmaq lazımdır. Qabağına mənfi yazıb çıxdım.
Üzərinə gələcəyik cost of sales-in, unrealized profit-in cost of sales-ə təsir edən hissəsi. Bu oldu cost of sales-in özünün hesablanması. 1000 aldıq, ümid edirəm düzdür. Bir dənə revenue düzəldək burada. 1500-ün üzərinə 700 gəlmişdik. Bir dənə buradan unrealized profit-i, daha doğrusu intergroup selling price-i çıxmaq lazımdır. 150-ni. Revenue və cost of sales-imiz düzdür məncə hələ ki. Buradan ikisini də artıq götürdük. Bunu da götürdük. Ona görə onları bold edirəm. Inventory-də biz okeydir, çünki statement of profit olur. Financial position soruşmur. Baxaq başqa. Gross profit avtomatik hesablandı. Administrativ expense heç bir düzəlişimiz yoxdur. Ona görə administrativ expense birbaşa rəqəm olaraq toplayırıq. 317 plus 135. Amma expense mənfi olduğuna görə qabana bir də mənfi atırıq. Mütərizə açırıq. 317 plus 135. Bu da 452. Bunları bir dənə qəşəng bir də salaq. Gəlin belə eləyək. Belə. Rəqəmləri sıfırlar falan görəsiz. Operating profit avtomatik hesablandı burada. Gross profit'dan administrative expense çıxdıq. Interest receivable. Rəqəmləri toplayırıq space. Bax, burada 15 verib avtomatik özü. Fikir versiniz. Bu 15 misalın özünü verdiydi. Bir dənə bu 15-dən nəyə çıxacaq? Elə adjustment'ımızı. Sonra burada bərabər qoymalıydım. 15 avtomatik interest receivable hesablanmışdı. Səndə bu interest receivable intergroup loan-dan yaranan interest receivable olmuş. İndi biz onu avtomatik deyirik ki, azaltmaq lazımdır finance income-ı. Interest receivable bu 0 olacaq. Deməli, subsidiyadan gələcək finance income-ı intergroup finance income-dır deyə biz onu sıfırlamalıyıq. Eyni şey, finance cost, intergroup finance cost olduğuna görə sıfırlayacağıq. Amma fikir verirəm ki, orada Platin və Saucer'ın özünün rəqəmləri var təkcə ayrıca. Başqa loanlar da var deməli. 60-20, nə edirəm? Bərabərdir mənfi yenə. 60 plus 20 çıxılsın nə qədər? Dedik 15 finance cost. Şimdi bunu da çıxdım. Deməli, bu iki rəqəmi götürdüm artıq. Mənə avtomatik bu update oldu artıq. Update oldu artıq. Nə qədər oldu burada? 533. Income tax expense-imi də avtomatik görüm. Income tax expense-im mənim 96 plus 45-dir. Burada heç bir düzəliş olmayacaq. 96 ilə 45-i sadəcə toplayacaq. Amma burada bir dənə mütərizəni qoymalıydım. Onu düzəldim. Bu mütərizə. Bu da mütərizə. Bizim net profitimiz oldu 392. Onun 37.50-si NC-yə düşür. Qrupa düşən hissəsi 354.50-dir. Bunu yığdıq və bu bizə nə qədər bal verdi gənclər? Bu bizə verdi 9 bal. İndi add və subtract-ləri rahat tapa bilərsiniz. Bu məsələn subtract-dir, expense üçünkü. Hani bu. Bu expense subtract-dir. Bu da subtract-dir. Bu add-dir. Bu da subtract. Bunlar soruşur deyəsin orada. Bir dənə baxaq. Bunlar soruşur da elə bunları da yazıq. Interest receivable yazmamışıq. O da onsuz sıfırdır. Avtomatik bunlar da olacaq. Revenue soruşmurmuş deyəsən. Yoxsa soruşurdu. Baxarıq. Yox, soruşurmuş rəqəm olaraq. Okey. Yazdıq. Siz test cavabına baxa bilərik. Neçənci case-dir o? Plate Saucer. 2050 revenue-dur. Cost of sales 1000-dir. Yes, bunlar okeydir. Yaxşı. Sonra gross profit avtomatik hesablanır onsuz. Sonra administrative expense 452-dir. Operating profit 592. Interest receivable 0-dır. Bu 65-dir. Düzdür. Sonra 533 bu olmalıdır. 141 odur. 92 də budur. Yes. Bütün hər şeyi düz hesablamışıq. Bir dənə də NC'nin hesablamasına baxaq. NC burada yazmayıb hələ ki. Yəqin ki, o 9 balın içərisində bu rəqəmləri tapmaq soruşulmur. Amma biz yenə də qayıdıb baxarıq görək, NC'ni necə hesablayacaq. Burada fikir versəniz, item 1 yazıb, yəni cost of sales-in formulasını soruşur sizdən. Ona görə də ayrıca bal verəcək, cost of sales-in formulasına görə. Əslində, bu 9 balın içərisindədir. Biz artıq cost of sales-i hesablamışıq da, neynədik? Cost of sales-in formulasına tez baxaq. 775 ilə 370 topladıq. Yes, 775 plus 370. Çıxdıq 150-ni, üzərinə gəldik 5-i. Deməli, çıxılsın 150, üzərinə gəl 5. Cavab B variantıdır. Bu cavabı korrekt answer olaraq tik eləyəsiniz imtahanda. Sonra bizdən finance cost-u soruşur. Gəlin finance cost-unu double endisinə baxaq. Nə daha doğrusu hesablamasına. 60 ilə 20-ni toplayıb 15-i çıxmışıq. 60 plus 20 toplamışıq. İndi 15-i tapmaq üçün biz neynədik? 1000-in 6%-ni tapdıq 60. Onu böldük 12-yə vurduqca. Cavab deməli olacaq 3-cü. Ümid edirəm, burada sual yoxdur. Sonra bizə nə soruşur? NCI-yi. NCI-yi tapmaq üçün neynədik bəs? NCI-yi tapmaq üçün neynədik?
Subsidy'nin net profitini götürdük, amma after tax rəqəmini götürdük. Yəni net profit after tax. 130'u. Buradan çıxdıq şeyi, unrealized profit'i. Vurduq 30%-ə. Burada indi görək o formları necə tapırıq. NCI share of unrealized profit'i çıxmışıq. Yes, mənfidir bu. Deməli, fikir versəz, NCI share of unrealized profit on inventory. Bunu çıxma olaraq yazıb. Burada da eyni şey var. Gəlin onda birinci hissəyə baxaq. NCI vurulsun profit, subsidiary profit after tax. After tax olmalıdır. Biz after tax rəqəmini götürməliyik. Üçüncüdə before tax deyə, üçüncü avtomatik cavab olaraq çıxır. After tax, amma intergroup olanda biz onu minus olaraq yazacağıq. Çünki burada -5'i minus olaraq yazılır. Cavab olacaq birinci. I hope bu da düzdür. Tez sürətli şəkildə baxaq. Yes. İkinci, üçüncü və birinci. Bunlar da düz oldu. 9 balımızı, yox bunlar hətta əlavə bal verirdim, yox. 9 balımızı tez sürətli şəkildə götürdük. Qaldı geriyə 6 balımız. Onlara da baxaq sürətli şəkildə. Artıq PL ilə bağlı hissəni bitirdik. Hətta sizdən NCI-nin calculation'ını rəqəm olaraq soruşmurdu, düstur olaraq soruşurdu. Rəqəmi tapmışıq, düsturu da avtomatik oradan tapıb çıxarda bilərik. Diqqətli olun, düsturlarda bəzən plus minuslara diqqət eləmək lazımdır. Plate is considering purchase of shareholding in another entity. Plate başqa bir şirkəti almaq istəyir. Deməli, bunun başqa bir investment olacaq. Bir alsa, bu investment associate'in definition qarşılayacaq. Yəni, orada significant influence olacaq, o 20%, 50% arası söhbəti var, deyəcədir. Associate'in definition qarşılayacaq. İndi onun yəqin ki, accounting treatment'ını soruşur. Select which one of the following is correct accounting treatment for associate. Deyir, associate'i statement of financial position'da necə göstərmək lazımdır? Yadınızdadır, biz onu investment line'ında göstərdik. Burada equity accounting olurdu. Line by line accounting olmayacaq. All assets and liabilities of associate are cross-cast on a line-by-line basis. Line-by-line söhbəti yoxdur. Birinci ona görə çıxırıq. Group share of net asset of associate are cross-cast on a line-by-line basis. Biz all asset and liability bu da söhbəti səhvdir. Line-by-line söhbəti yoxdur. Deməli, üçüncü cavab daha düzgündür. Yəqin ki, ona baxaq sürətli şəkildə. Net interest in associate is included as one line entry as a non-current asset investment. Yes, biz dedik, onu investment şəklində göstəririk non-current assetlərin arasında. Ona görə üçüncü cavab düzgündür. Ümid edirəm, double entryləri nə formada vururduq dərsdə öyrənmişsiniz. Öyrənməmişsinizsə təzən bir də gedin o double entryləri diqqətlə baxın. İmtahanda sual olaraq düşə bilər. Gəl çox baxaq task 3-ə. 2 bal da buradadır. Bunlar əslində interpretation-la bağlı izah eləməmək olar burada, amma düşübsə gəlin bir dənə baxaq sürətli şəkildə çalışaq sizlə hesablayaq. Using individual entry financial statement, yəni bu individual financial statementləri istifadə edin deyir. Və nəyi hesablayın? 2 bal nəyə görə verilir görək. Calculate operating profit margin. Operating profit margin nədir? Operating profitin revenue bölünməsidir. Operating profit bizi bilirsiniz. Hər bir şirkət üçün baxaq. Məsələn, operating profit 408 buradadır. Burada 195. Burada 408 böləsiz 150-yə, 1500-ə sorry. Burada 195-i böləsiz 700-ə. Orada da tapacağınız əmsal sizə cavabı verəcək. O cavabı buraya yazacaqsınız. And burada diqqətli olun. Ratios should be calculated on to one decimal place. Yəni, cavabı 1.25 almışsınızsa, 1.25. Onu 1.25'i yuvarlaşdan nə qədər? 1.30. Onu 1.30 şəklində yazmaq lazımdır. Ta ki 1.21 almışsınızsa, onu 1.20 şəklində yazmaq lazımdır. Yəni 1.2. 0 artı orada yazmaq ehtiyac yoxdur. 1.25 almışsınızsa, 1.3 yazarsınız cavabı. Diqqətli olun, belə şeylərdə burada bal itirə bilərsiniz. State whether each of the following statement is true or false. Deyir, hansılar düzdür? Hansılar səhv? Operating profit margin will be affected by changing value of closing inventory if all other factors remain unchanged. Deyir, başqa faktorlar bərabər qalsa, eyni qalsa, şərtləri sabit qalsa, operating profit marjı dəyişəcək əgər inventory'nin dəyəri, closing inventory'nin dəyəri dəyişsə. Yes. Closing inventory'nin dəyəri dəyişəndə bizdə normalda nə olur? Bu cost of sales-i təsir edir. Yes. Cost of sales-i təsir edirsə, avtomatik operating profit marjına təsir edəcək əgər başqa faktorlar bərabər qalsa. Bu düzdür. Operating profit margin is not affected by interest and finance charge incurred during the accounting period. Yes. Bizim operating profit marjı bu rəqəmlərdən, interest və finance charge-lardan yuxarıda olan rəqəmdir. Yəni, operating profitimiz bundan yuxarıdır. Yəni, finance charge interestin dəyişməsi operating profitə təsir eləmir. Çünki finance və interesti biz orada operating profitdən aşağıda yazırıq. Bir dənə fikir verin. Mesela operating profit'e bakın. Operating profit buradadır. Finance cost aşağıdadır, görürsünüz.
Deməli, bunun dəyişməsi yuxarıya təsir edə bilməz. Hələ çıxmamışıq axıra yəni. Ona görə də burada olacaq, bu da true. Всё. 15 ballıq sual sürətli şəkildə elədik. Ümid edirəm aydındır. 2-3 dəqiqə break edək, 1-2 dəqiqəlik. Sonra qayıdıb bu birisi кейsə baxarıq. 12 nömrəli кейsə. Mən recordingi indi dayandırıram. Sonra geri qayıdacağıq. Okey, gənclər, davam edək. Deməli, bayaq biz işlədik sizlə Polite Saucer кейsini. İndi baxırıq, görək hansı кейsə baxaq. Pike and Salmon кейsi var. Ona gəlin baxaq. Kaplan. Pike and Salmon кейsi. Deməli, Pike and Salmon keysində bizdə baxırıq ki, yenə də konsultasiyadır. Sadəcə burada daha çox biz yəqin ki, Statement of Financial Position'da bəzi itemlara baxacağıq. Yes, burada rəqəmlər falan var. Gəlin, baxaq görək nə soruşur ümumiyyətlə bizdən. Və кейsinə də ibarətdir. Deyir, Pike acquire 75% of issued share capital of Salmon. Salmon'un 75%'ini alıb. Okey, deməli, Pike Salmon'un 75%'ini alıb. Bunu bura not olaraq yazaq. Nə vaxt alıb? 1 yanvar. Deməli, acquisition date 1 yanvar 2016'dır. Neçə alıb? 8.7 milyona. Bu 8.7 milyon consideration transferdir də bizə şeydə istifadə edirik ərdəsə. Goodwill'in düsturunda. Consideration transfer 8.720'dir. Rəqəmləri 3 dənə sıfırsız verib, ona görə 8.720 3 dənə sıfır atıb yazıram. Yəqin ki, okey olar sizin üçün. 1 yanvar 2016'da alıb və bir dənə il sonuna baxaq. 31 mart 2016. Deməli, reporting date bizdə, 31 mart 2016. 31 mart 2016. Deməli, bizdə neçə ayda acquisition olacaq? Bir də onu həmişə yadda saxlayın. Baxaq, yanvar ayından mart ayına qədər olan period üçün konsultasiya edəcəyik də. Deməli, 9 ay keçib şirkəti ondan sonra almışıq və 3 aylıq konsultasiya edəcəyik. Qabağına o saat 3 aylıq konsultasiya sözünü harası yaza bilərsiniz ki, yaddan çıxması sonra. 3 months consolidation. Bunu bir dənə polda edək ki, bilsinlər ki, yadımdan çıxmasın daha doğrusu. Gəldik. In addition, Pike also invests in 1 million of Salmon's 5% loan note at par value. Deməli, Salmon'un 5% loan notunu alıb. Bu sadəcə intergroup transaksiyadır. Bax, bunun constellation transferlə əlaqəsi yoxdur. Constellation transferin bir hissəsi deyil. Sadəcə loan note alıb, loan note acquired yazaq da. Loan note alıb, nə qədər? 1 milyonluq. Deməli, bunu yazanda ehtimalla double entry şey yazıblar da, debit investment. Kreditdə isə, belə deyim də, bu investment parent da olacaq. Parentin maliyyə hesabatında. Siz investment görəsiniz. Subsidiary maliyyə hesabatında. Siz görəsiniz loan note. Bunlar intergroup balanslar olacaq. 1 milyon, 1 milyon. Və bunu biz sonradan konsolidasiya edən zaman eliminate eləməliyik. Həm investment, həm də loan note azaltmalıyıq. Yadda saxlayaq. Bu yaddan çıxmaz. Sonra davam edək. Faiz də 5%'dir. Onu 5%'də yazaq. Not olaraq yazaq. Bu 5%'i yəqin ki, nəyə görə verir? Biz burada return on böyük ihtimal statement of financial position yoxsa return on adjustment vuracaq. Finance cost qədər və finance income qədər. Ya da heç bilməyəcək, çünki bu intergroupdur. Baxarıq indi görək o 5% harasa təsir edəcəkmi. Extract of financial statement of Pike and Salmon as of 31 Mart 2016 belədir. Extract verib, equity verib, share capital verib, return on earnings verib, okey, həm Pike'ın, həm Salmon'ın, good. Total equity'ni verib, non-current liability, loan note, o da good. Loan note burada 2x9 nə deməkdir? 2019-cu ildə expire olacaq. Amma hazır 2016'da deməli bu long term'dür. Current liability'ləri də verib. Normalda konsolidasiya edəndə rəqəmləri üstbəüstə toplayırdıq da, yes. Sadəcə share capital, parent'ın share capital'ını götürəcəyik danışdığımız kimi, çünki subsidiary share capital'ı goodwill hesablamasında eliminate olacaq. Return on earnings'ə baxmaq lazım. Bu return on earnings'in hansı hissəsi? Post acquisition isə rəqəmidir, hansı hissəsi pre-acquisition. Onu mütləq aydınlaşdırmaq lazımdır. Loan notları sadə qaydada üstbəüstə toplayacağıq. Bir dənə intergroup loan notu nəzərə almaq lazımdır, onu çıxmaq lazımdır sonradan. Current liability'lərdə belə görünür ki, hələ ki toplayıb çıxacağıq. Hələ ki toplayacağıq daha doğrusu. Intergroup receivables varsa, current payable'lar daha doğrusu.
Current liability-nin içərisindən çıxmaq lazımdır. Belə ümumi bir fikirləşmək üçün sizə əlavə informasiyalar deyim ki, onları imtahanda birdən qalacaqsa nəzərə alarsınız. Following information is relevant to preparation of consolidated financial statement. Consolidated financial statement hazırlanması üçün aşağıdakı məlumatlar verir. At acquisition, fair value of land owned by Salmon exceeded its cost by 1 million. This land was still owned at 31-2016. Deməli, acquisition zamanı Salmon landin fair value'su kostundan 1 milyon yuxarı imiş. Bunu yazacaqsa biz o vaxt açmışdıq. Bu fair value adjustment sayılırdı bizdə. Landin fair value'su. Bu fair value adjustment sayılırdı və biz onu double entry'dən kitabda, notlarda, daha doğrusu dərs keçəndə notlarda yazmışdıq. Debit eləyirdik PP land, landin dəyərini artırdıq 1 milyon konsolidasiya zamanı ancaq. Kredit yazırdıq. Bu goodwill'imizi azaldırdı, yes. Goodwill'də fair value adjustment olurdu aşağıda, düsturda. 10 milyon goodwill azaldırdı. Demək bu goodwill'imizi azaldacaq. Bu double entry yadda saxlayaq. Hansı ki birinci notla bağlıdır. Aktiv hələ bizdədir deyə o double entry hələ ki saxlamalıyıq. Post acquisition periodda Salmon'un deyir, Salmon məhsullar satıb Payka. Demək S to P olub burada yenə. Subsidiary parent'ə satıb. Ben yazalım da. Bu birinci workingimiz olsun. Bu ikinci workingimiz. Adı olsun intergroup trading. Intergroup trading. Intergroup selling price'a baxaq. Burada bir dənə yazın S2P. Yəni bu subsidiary return nöqtesinə təsir edəcək. Nə? Unrealized profit. Yadda saxlayaq onu. Unrealized profit subsidiary return nöqtesinə təsir edəcək. Baxaq. Neçə satıb 500 minə. Orada deyir 10% marjadan istifadə edir. Intergroup selling price 500 mindir. 10% marja. Demək bunu 500-100% qəbul eləməliyik. Əgər marja varsa biz 10% hissəni tapacağıq. Onun adını nə qoyacağıq? Burada elə not olaraq yazmışam. Intergroup selling price, profit, remaining level. O belə bunu götürək. Tabi bura. Avtomatik. Bu vurulsun 10%, bölünsün 100. Nə qədər eləyir? 50. Remaining level gəlin baxın onda. Deyir 80% of goods remain in Pike's inventory at the year end. Inventory içərisində 80% qalıb. Rəqəm olaraq yazılıb, lap yaxşı. Və deyir ki, 31 Mart 2016-da Salmon was still owed half of total amount invoice to Pike for these goods. Deyir, satılan məhsullar var, hansı ki, Salmondan Pike'a 500 minlik. Bu 500 minin yarısını hələ də borcludur. Deməli, Salmonun alacağı var, Pike'ın ödəyəcəyi. Yox, sorry. Owed, borclu olmaq to Pike. Burada cümlə səhv yazmasında, dəqiqə. Salmon Pike'a məhsul satırsa, Salmonda receivable yaranmalıdır, Pike'da payable. Burada yazıb ki, Salmon borcludur Pike'a. Məhsulların. Borclu deyil axı Salmon. Salmon receivable var. Anyway, burada wording səhv düşür, baby yox. Deməli, Salmonun borcu var Pike'a. Deməli, Salmonda receivable var. Çünki satan tərəf odur axı. Pike'da da payable. 500 minin yarısı qədər receivable və payable'ları var. Bunu yadda saxlayaq, çünki bu birazdan double entry olaraq lazım olacaq bizə. Amma burada əvvəlcə unrealized profit-dən hesablayaq da. 550 total profit-idir, 80% remaining level-dır. Deməli, 40 unrealized profit-dir. Unrealized profit-in double entry debit cost of sales. Burada SRE-yə təsir edəcək. Credit-də inventory. Bunu bayaqki misalda ilə bayaq danışmışdıq. Intergroup selling price bir tərəfdən revenue azaldır, bir tərəfdən də cost of sales-i. Bu return nöqtesinə təsir eləmir də normalda. İndi return nöqtesi statement of financial position yorulsa bu hissəni böyük ehtimalla ignore edəcəyik. Amma bir də məsələ var. 2.1 yazaq bura. Salmonun receivable və Pike'ın payable var. Bu intergroup balans olduğuna görə biz gəlib bunları eliminate eləməliyik. Elimination. Bu elimination necə olmalıdır? Receivable azaltmaq üçün credit'ə receivable yazmalıyıq. Payable azaltmaq üçün debit'ə payable yazmaq lazımdır və rəqəmlər də hər ikisi 250-dir. Bunları yadda saxlayaq, bu bizdə statement of financial position-a təsir edəcək. Bu payable, bu da receivable. Good, davam edək. Fair value of non-controlling interest in Salmon at the date of acquisition was 2.4 milyon. Deyir, Salmon'un
Bunu 3-cü not olaraq yazaq. NCI verib. NCI at acquisition date. Bizdə nə qədərdir? Çəkdi 4 milyon. Bunu da yadda saxlayaq. Lazım olacaq yəqin ki bu. Goodwill hesablasaq Goodwill-də. Sonra nəsə hesablasaq, NCI-nin özünü soruşsa NCI-nin hesablamasını istifadə edəcəyik. Və for the year ended 31 Mart 2016 Salmon'un profiti nə qədərdir? Profit after tax-i 240 min. Gəl onu da yazaq 4-cü olaraq. Salmon's net profiti 240'dir, amma bu illik rəqəmdir. Annual rəqəmdir. Okay. İndi bu 240'ı gəlin bəlkə bölüşdürək post-acquisition, pre-acquisition profit olaraq. Çünki şirkəti belə almışıq. Pre-acquisition profit və post-acquisition profit. Məncə pre-acquisition rahat tapa bilərik. Bax, 240 il ərzində bərabər paylansa, 240'ı bölməliyik 12-yə, vurmalıyıq 9 aya. Çünki pre-acquisition periodumuz 9 aydır da, biz 3 aylıq konsolidasiya edirik axı. Deməli, 9 ayı pre-acquisition düşəcək. 180'da pre-acquisition'dır, 60'da post-acquisition. Bu pre-acquisition'ı biz harada istifadə edə bilərik? Goodwill hesablamasında, hər istəsə. Post-acquisition'da return on equity düşəcək sonradan. Onu da göstərəcək birazdan. Başqa nəsə varmı? Yox. Rəqəmlər üzərindən aşağı-yuxarı analiz edə getdik. İndi gəlin tasklara baxaq, görək tasklarda nə istəyir. İndi biz burada çox şey yaza bilərik, fərqli cür hesablar edə bilərik. Amma baxaq görək misallarda nə istəyir bizdən. Misallara istənilənə uyğun biz cavabları düzəldəcəyik. Deməli, task 1-ə baxaq. Yuxarıda elə sağ tərəfdə yazın. Task 1. Task 1-də deyir ki, return earnings-in calculation-ını soruşur. Salmon's'ın return earnings at the date of acquisition. Bunu artıq tapdıq eləmir, yox. Salmon's'ın return earnings-inin at the date of acquisition. Biz profit hissəsini bildik, amma bu return earnings də var. Bunun üçün nə etmək lazımdır? Task 1-də. Salmon's RE at acquisition date. Bunun üçün nə etmək lazımdır? Per question rəqəmə baxaq ilk olaraq. Return earnings per question nə qədərdir? Gələk baxaq görək misalda nə qədər verib return earnings-i. 1.290.000. 1.290.000'i verib, sonra bizdə deyir ki, bunu acquisition date-dəki rəqəmi tapın da. Biz bilirik ki, bu 1.290.000 özündə profiti əksərətdir. Yəni bu 240 profit bu 1.290.000 içərisindədir. Amma biz bilirik bu 240'ın hamısı pre-acquisition rəqəmi deyil. Ona görə gəlin nə edək? Bu 1.290.000'dən çıxaq total bu ilin profitini əlavə eləyək pre-acquisition profiti. Alacağımız rəqəm nə olacaq? Bizim acquisition date-ə qədər olan profitimiz. Okay? Ya belə eləyə bilərik, ya da ki, nə eləyə bilərik? 1.290.000'dir. Post-acquisition bildik. Nə qədərdir? 60. 1.290.000'dən birbaşa 60'ı çıxsaz, eyni cavabı alasınız. Amma mən digərin tərəfdarıyam. Çünki orada nəysə birdən mis eləyək. Ona görə biraz burada ehtiyatlı davranmaq lazımdır. Per question return earnings-dən çıxacaq total profiti, hansı ki bu il üçün nə qədərdir? Mənfi 240. Üzərinə gələcəyik nəyi? Baxın, burada yazıb. Pre-acquisition profit. Yəni, elə bil 12 aylıq rəqəmi çıxırıq. 12 aylıq rəqəmi çıxırıq. Neçə aylıq rəqəmi əlavə edirik? 4 aylıq. Sorry, 4 nə idi? 4 aydan çıxdı. 9 aylıq rəqəmi əlavə edirik. Nə qədər edir? Bax, burada yazmışıq. 180. Və biz demişdik də, return earnings at acquisition date Goodwill hesablamasına təsir edir. Biz ona görə baxın, burada Goodwill yazmışdıq. Fikir verirsiniz. Goodwill təsir edəcək. Eyb yox. Gəlin toplayaq görə nə qədərdir? 1.230.000 oldu return earnings at acquisition date. İndi bunu formula olaraq soruşur normalda misallarda sizdən. Və yaxud da imtihanda necə olacaq da? Bunu soruşacaq, orada 3 dənə option verir. Drag drop option olacaq. Burasız formulalar açılacaq. Açılan formulalardan sizin cavabınıza uyğun olanı seçməlisiniz. Deməli, 1.290.000-dən biz çıxdıq 240'ı. Üzərinə gəldik 240'ın 12'də 9 hissəsini. Cavab olacaq burada B variantı. Cavab olacaq ikinci. Gəlin onu ikinci olaraq qeyd edək. Bax, bu ikinci oldu bizim cavabımız. Bir yaşda deyək ki, hər şey qaydasında olsun. Bu task 1'in cavabı idi. Task 2'yə baxaq. Task 2. Getdik. Deyir, fair value of net asset of Salmon at the date of acquisition. Deyir, Salmon'un net assetlərinin fair value'su nə qədər olmalıdır? Normalda nə deyirik də? Biz deyirik ki, fair value'sunu tapanda, şirkətin net assetlərinin fair value'sunu tapanda, equity-sində olan bütün rəqəmləri götürürük.
Bir də fair value adjustment var, sonra daxil edəcəyik. Equity-sində olan rəqəmlər hansılardır? Amma bir dənə diqqətli olaq. Amma burada at the date of acquisition deyir. Biz şeyi bilirik artıq. Share capital olduğu kimi götürəcəyik 4800. Return earnings-də formulasını birinci variantda yığdıq, birinci taskda yığdıq. Neylədik? 1290-dan çıxdıq 240-ı, üzərinə gəldik 240-ın 12-də 9-unu. Bir növ neylədik? 240-ı çıxıb 240-ın 12-də 9-un gəlmək nə deməkdir? 240-ın ilə 12-də 3-ün çıxmaq. Elədir? İndi nə edirik? Equity-ni tapanda, return earnings-i tapanda nə edirik? 1290-dan çıxacağıq, 240-ın 12-də 3-ünü. O vaxt dedimi 60 rəqəmi çıxa bilərik. 240-ın 12-də 3-ünə qədər eləyirdi? 60. Dedik 1290-dan 60-da çıxa bilərsiniz. Return earnings tapmaq üçün. Burada bax, ikinci variantda artıq onu yazır. Deyir, 1290-dan çıx 12-də 3-ü. 240-ın 12-də 3-ünü. Deməli, nə edirsiniz? Acquisition date-də share capital, return earnings-i üstbəyiz toplayırsınız. Return earnings-i tapdıq artıq. 1290 çıxılsın 240-ın 12-də 3-üdür. Share capital 4800-dür. Yəni yazaq sürətli şəkildə. Share capital 4800-dür. Misalda verib. Return earnings birinci calculation'dan götürürük. Bax, bu birinci misaldan götürürük elə bunu. 1230. Bu 1230 necədir? 1290 çıxılsın 240-ın 12-də 3-ü. Okey, 12-də 3-də nə qədər yerdə? 60. Baxın, burada 60-dır. Sonra bir də fair value adjustment-ı biraz burada daxil etməliydik. Fair value adjustment-ımız nə qədər idi? Hansı ki demişdik. Goodwill calculation-da istifadə edəcəyik. Bax, bu. 1000. Okey. Bunları bir üstbəyiz topladıq. Nə qədər elədir? Net asset at acquisition date 7030. 7030. Buradaydı. 7030. İndi burada rəqəm olaraq verməyib. Gəlin formulalardan tapaq. 4800 sayəl 1290 çıxılsın 240-ın 12-də 300 sayəl 1000. Cavab olacaq burada C variantı. Üçüncü. Bunu kopyaləyək. Kopyaləyək. Ataq bura 3 dənə deyim. Üçüncü. Bolu task 2. Bunlara yəqin ki 1-5-6 bal verər məncə. Bir dənə baxaq. Task 3-ə baxaq bir dənə. Ondan qabaq da ballarına baxaq. 2 bal, 2 bal, 4 bal verdi total. Biraz az da elədir, amma eybi yox. 4 bal buradan götürdük. Goodwill at acquisition date-dəki rəqəmi soruşur. Goodwill at acquisition date-dəki rəqəm. Nə idi? Consideration transfer üstə ilə NCI çıxılsın. Aldığımız şirkətin net asseti. Gəlin baxaq. Consideration transfer. Üstə ilə NCI at acquisition date. Onsuz goodwill at acquisition date olur. Çıxılsın net asset of. Bax elə bu rəqəm. Net asset of subsidiary at acquisition date. Consideration transfer'i mən harası yazmışdım. Bu rəqəm idi, yaddadır, 8720. Dedi, bu minin əlaqəsi yoxdur oradakı şeylə. Goodwill-lə falanla. NCI də mən harası yazmışdım not olaraq. Demişdik, o da Goodwill-də istifadə olunacaq. Elədik. Çıxırıq nəyi? Net asset of subsidiary at acquisition date, o da 7030-dur. Bunların üçün cəmi bizə verəcək Goodwill-i 4090-dır. Formula şəklində bu plus bu çıxılsın bu. Deməli 8700 plus 2400 yes çıxılsın 7030. Burada olacaq B variantı, ikinci yes. Yəqin ki təsdiq edirsiniz yoldaşlar. Good. Oldu task 3. Gələk task neçəyə? Sorry, bu task 1-in birincisi, ikincisi, üçüncüsüymüş. Gəlin belə, task 1. Sorry, task 1.1. Task 1.2. Task 1.3. Orada ABS vəzindən 1-2-3 yazıq da. Ümid edirəm, problem olmaz. Task 2-yə verilən baxaq. Nə deyir? What amount should be included in the consolidated statement of financial position for loan note? Loan note-la bağlı hansı rəqəmi yazmalıyıq? Çox simple. Üstbəyiz toplayırsınız loan notları. 16440 plus 11180. Çıxacaqsınız bir dənə intergroup loan note məbləğini. O da nə qədər idi? 1 milyon idi deyəsən. Gəlin yazaq task 2 loan note P S bir də adjustment. P-nin rəqəmi götürürük buradan sürətli şəkildə. Nə qədərdir? 16440. S-in rəqəmi nə qədərdir?
11180. Adjustment'ımız nə qədərdir? Burada var. Long notu hardasa azaltmışdıq. Demişdik, sorry, azaldacağıq. Double int yazmamışıq. Ha, demişdik eliminate edəcəyik. Burada double int yazmamışıq, amma demişdik bu min manatlı long notu eliminate edəcəyik. İndi consolidation nə qədər olacaq? Consolidation nə qədər olacaq? Consolidated amount. Bu üçün cəmi 26620. Sizdən bir dənə sualda nə soruşur? Diqqətli olun gənclər. Long not nə qədər görünməlidir? 2 bal verir. Bax, bura 26620 yazsaz, bu səhv qəbul olunacaq. Soruşa bilərsiniz nəyə görə? Çünki burada fikir verin, dollar yazıb qabağına. Dollar xət 3 dənə, dollar yuxarıdan bir dənə dırnaq 3 dənə 0 yazsaydı, siz 26620 yazmağı düzgün olardı. Amma sizdə dolların qabağında, sonrasında da 3 dənə 0 yoxdur deyə, sizin cavabınız bilirsiniz olmalıdır. Bu 26620 vurulsun 1000. Yəni 26.620.000. Cavab belə olmalıdır, bax belə. Və imtahanda yadda saxlayın. Cavabları yazanda vergülə ehtiyac yoxdur. Cavabınız bax belə olmalı. 26.620 3 dənə 0. Bax, cavab belə olmalıdır. Orada vergül qoyum, nöqtə qoyum, cavab söhbəti eləməyim. Tam rəqəmdirsə, tam rəqəmi belə yazmaq lazımdır. Bu oldu bizim cavabımız. Okay. Bu task 2-nin birincisi idi. Task 2-nin ikincisinə gəlin baxaq. Gələk orada nə deyir şair? Bu belə, bu da belə. Bunun ortadan xəta ayırım ki, sağ tərəfdə cavablar işləmişik. Bilək ki, cavablar işləmişik. Task 2-nin ikincisi. What amount should be included in the consistent of financial position for returned earnings? Returned earnings üçün nə qədər rəqəm olmalıdır? Returned earnings biraz qarşılıq ola bilər. İyi. Yes. Bu 2 bal verir. Niyə belə? Integral tradingimiz var da. Return earnings'in yenə tez. Burada biraz bal tərəfdən biraz kəsatçılıqdır. Case ola bilsin çətin case'dir. Xüsusi özümüz çətin case seçdik ki, şey olsun. Uşaqların xüsusi istəyi ilə. Ki, çətin case düşsə necə eləmək lazımdır, onu görəsiniz. Ballarda biraz az verir. Normalda mən bu return earnings'in bu calculation'da 2 bal yox, 3-4 bal verərdim. Biraz zəifçilikdir. Yox. Return earnings'in formulasını bildik. P və S. Return earnings deyirdik per question. Sonra less pre-acquisition return earnings. Bunun hansı ki, bura düşəcək, subsidyinin altına. Sonra adjustmentlar. Bizdə return earnings'e bir dənə adjustment düşürdü deyəsən. Hansı adjustment edir? Bir dənə yadda saxla. Bax, burada yazmışıq bir dənə, bax bu. Unrealized profit. Unrealized profit. Burada görürsünüz SR'i yazmışıq. Yəni SR'nin subsidy return earnings'in altına yazılmalıdır. Burada debit cost of sales SR eləmişik deyə azaltmaq lazım. Mənfi yazmaq lazım. Mənfi 40. Yəni baxın, bu okeydir. Bu 60-da indi göstərəcəm sizə necə edirik. Başqa heç nə qalmadı məncə. Yes. Sonra buradan adjustmentlar yığandan sonra total rəqəmləri çıxardırıq. Formula ilə yazsaq total rəqəmləri. P-dən aşağı bütün rəqəmləri toplayırıq. S-dən aşağı bütün rəqəmləri toplayırıq. Sonra share of return earnings attributable to group. Hansı ki, bu subsidydən gəlməlidir. Bunun neçə faizi qrupa düşəcək? Bunun düşəcək, neçə faiz almışdır bir şirkədə? 75%. Və 75% düşməlidir qrupa bunun. Qalan o 25% isə düşməlidir NSA-ya. Bunu da buraya yazar, birdən NSA-ya da soruşar. Hələ bilmirəm, yəqin ki, soruşsa, burada əlavə edərik. Heç nə, bir də total return earnings'i soruşsa, yuxarıdakı parent rəqəmi ilə subsidydən gələn rəqəmi toplamaq lazımdır. Per question rəqəmləri də tez yazaq, rəqəmlərimiz tam düz olsun. Per question baxaq, return earnings 12.480-dir. Subsidy də 1290 idi. Less pre-acquisition return earnings. Pre-acquisition return earnings at acquisition date-dəki rəqəmdir. O da 1230-dur. Görürsünüz? İndi bu belədir, bu belədir. Elə buradan da bilirik ki,
Bu ikisi arasındakı difference 60-dansa ki, buraya yazmışdım. Gələcək, bəli deyir, return nöqtəsi 60 təsir edəcək. Bax, bu 60-la buradakı ikisinin cəmi 60 eynidir. Əlaqələri ümid edirəm tuta bilirsiniz. Sonra bir dənə də adjustment yazdıq. 20 manat subsidiyadan bizə qəpik quruş qaldı. Qəpik quruş. Onun da 75% bizə, 25% NCA-ya. Öz rəqəmimizlə də subsidiyadan gələn rəqəmi topladıq. 1.295.000, 12 milyon, 495.000. Yəni 12.495. 3 dənə də sıfır arxasına. Oldu bizim total return earningsimiz. Gəl baxaq görək rəqəmi hansı formatda istəyir bizdən. Açıq yenə sual verib və siz burada cavabı necə eləməlisiniz? Yenə bu rəqəmi vurmalısınız neçəyə? 1000-ə. Çünki tam rəqəmi soruşur. Özü belə yazmalı deyirik. Dedik bunu belə yenə yaza bilmirik. Bunu belə yazmaq olur. 12, 495, 3 dənə 0. Vergüllərə ehtiyac yoxdur burada. Cavabımız olacaq, bax bu. Yəni bunu belə edeyim. Cavabımız budur. Bu da olur return earnings. Buna çoxdur da burada şey yox. Amma nəzərə alsaq ki, bu rəqəmləri artıq üzərindən keçmişik. Unrealized profit alma heç eləməmişdik indiyə qədər. Bu rəqəmləri bilirik. Bunu hesablmaq əlavədir. Bunun faizini bölüşdürmək. Yox, rahat bir 3-4 bal verməliyik. Biraz cimri deyirlər, tüklər. Cimri davranırlar məsələdə. You now have been provided following additional information. Başqa məlumatlar veriblər. Investment at cost-u biliyorsunuz. Non-current assetlər var. Current assetlər var. Bizdən soruşur ki, complete following table to state at what amount each of the following items should be included in the consistent statement of financial position. 5 bal verir. Yəqin ki, ərəsən ortalama 1 bal, hansınasa 2 bal verəcək və yaxud 1,5. Non-current assetləri soruşur. Current assetlər, current liabilitylər, non-controlling interest. Non-controlling interestə görə yəqin ki, əlavə bal verir. Gəl hesablayaq sürətli şəkildə. Task 3. Biz bu məlumatları köçürüm ora. Əməlli misaldır. Effekti. Belə misal düşmür, qardaş. Ne yapırsınız? Demək, bizə nəyi soruşur? Non-current asseti. Sonra current asset'ti məncə. Sonra current liability. Bir də ki, non-controlling interest. Maşallah. Non-current asset. 26.280-dır. 280. Bir də bura goodwill əlavə düşəcək. Non-current assetin üzərinə bir misalda verilən perquisition. Bir də goodwill məncə bura düşməlidir. Non-current assetlərin altına. Əgər nəyisə mis eləmiriksə. Goodwill də bayaq hesablamışdı yuxarıda. 4090 idi. İkisi bir yerdə total nə qədər eləyir? 30.370. Bizdən 3 dənə sıfırı artıq kəsib cavab yazmamızı istəyirdi. Bu da 30.370 olacaq. Bu cavab elə. Birbaşa bunu götürəcəyik cavab olaraq. Current assetlərə baxaq sürətli şəkildə. Current assetlər. Elə misalda verib 4760. Space toplayırdıq da dedik. Üzərinə gələcəyik. Bu bərabərdir. Üzərinə gələcəyik 5010. Okey, bu perquisition'dır. Current assetlərə nəsə adjustment daxil olurdu mu? Yes. Burada adjustmentlardan biri gənclər intergroup trading ilə bağlıdır. Bu receivable. Bax, bunu götürməliyik. Bir də inventory 40 manat adjustment tutmuşduq, onu götürmək lazımdır. Başqa current assetlər mən adjustment görmürəm. Amma bir dənə məsələ var gənclər. Burada bir dənə şey itirmişik. Təəssüflər olsun, yaxşı gördüm. Biz PP-nin dəyərini artırmışdıq axı. Orada fair value adjustment lənddə var idi, axı onu yaddan çıxarmışıq. Tez oldu bu yaddan çıxmaq. Ləndi də burada daxil etmək lazımdır. Nə qədər idi ləndin PP-yə adjustmentı? 1 milyon. Bu olacaq 31-30-70. Sonra current assetlərdə bir bu, yenə perquisition'dır bu. Sonra bir dənə burada olacaq receivable adjustment'ı, elimination'ı qısa yazıram. Bir də inventory'nin unrealized profit'i. Ayva. Buna 2 bal verirəm. Bu nə insafsız olmuş. Bir şey olmaz ya. Receivables 250'si bu azaltmalıdır da bizim avtomatik current assetlərimizi. ERP də azaldır da, unrealized profit də inventory azaldır current assetləri. Deməli, mən artıq bunlar diyor. Mən də fikirləşdim, bunlar harada istifadə edəcək birdən.
Bunu da bold elədik artıq. Bu receivable-da. Payable-da yaddan çıxarmayaq, o birazdan bizə hara təsir edəcək. O birazdan təsir edəcək bizə current liability-lərə. Current liability misalda var idi orada yuxarıda. Gedək onu götürək. Yox, çıxarmır, misal qardaş. Gəl bunu heç belə kəsək. Ataq bax bura. Yuxarı. Burada. Ne olsun. Tabi bura. Qalsın burada. Current liability-ni görürəm. 26.2640, 1410. Misal üzrə nə qədər yeni rəqəm? Sorry. Bunu bir aşağı çəkeyim. 2640. Yes, plus 1410. 4050. Current liability-nə adjustment-ı var? Payable elimination adjustment-ı. Hansıdır? Nə qədərdir? Mənfi 250. Mənfidir amma bu. Mənfisini yazaq. Başqa current liability adjustment düşürdü mü? Desən yox. Bunu bir dənə də belə eləyək. Bu da bunun cavabı. Deməli, current liability 3800, current asset 9480, yəni current asset 31-30-70. State of financial position yolu qutardı. NCI. NCI acquisition date-dəki rəqəm, hansı ki misalda vermişdi onu, bizə vaxt yazmışıq onu. Nə qədərdir? 2400. Sonra post acquisition profitin NCI düşən hissəsi. Onu da bayağı yuxarıda bizim üçün hesabladıq özümüz üçün. Bu rəqəm idi də, baxın. Yuxarısına da NCI yazmışıq. Nə qədərdir? 5. 5 profit olub. Başqa nəsə mənfi rəqəm varmı? Başqa rəqəm yoxdur. Başqa rəqəm yoxdur. Heç nə, bunu da totalını vuraq. Ümid edirəm, bu da düz olar. Cavabları tez-tez yoxlayarıq. Başqa nəsə sual qaldı mı? Yox, şükürlər olsun. Cavabına baxaq. Cavabı Pike. Demək, birinci, ikincini seçmişdik. Okey, good. Bir də marketing sxem var, ona baxacaq. Goodwill calculation-na 6 bal verib. Statement of financial position 4, statement of financial position itemlarına 3 task üstə. Bunu birlikdə. Bunu birlikdə. Hərəsi 2 bal verib. Bunlar birlikdə olsun. Buna 2 bal verdi. 2 markı buradan götürük. Buradan da 2 mark götürük deyəsən. Üçüncü cavab. Yes. Burada da cavab ikincidir. Buradan da 2 mark götürük. İnşallah siz də imtihanda götürəsiz belə. Sonra 26.620. Görürsünüz. Burada vergüllərə ehtiyac yoxdur. Qabağında dollar yazmağa da ehtiyac yoxdur. Cavabı 26.620, 3 dənə 0 yazsaz kifayətdir. Bu da nə qədər bal verir? 2 bal da bu verdi. Sonra nəyə soruşmuşdu bizdən? Return earnings-i. 12.495. Yes, düz cavab almışıq. Bundan qorxurduq. Bu da yaxşıdır. Bundan da 2 bal götürdük. Artıq 10 bal götürdük. Good. Aman deyim uşaqlar, çox çətin sualdır. Sonra, bax burada nə isim istəyirmiş ardından current assetlərdən. Bir dəqiqə, mən rəqəm görmür axı burada. Heç nə, baxarıq indi buna. Non-current assetdən səhv görünür. Buna baxarıq indi. Orada çünki məndə burada sağda rəqəm görünmür. Deyəsən, burada sağda nəsə rəqəm yazılır. Məndə görünmür. Yox, görünmür. Current asset 4760. Nə qədər cavab? 9480. Bu düzdür. Burada 1.5 bal verir. Versin də day. Sonra nə var? Current liability 3800. Yes, o da düzdür. Burada 1 bal verdi. Sonra non-control 2405. Bu da 1.5 bal. Bir dənə maraqlı məqam var. Non-control seti səhv hesablamamışıq. Onlar səhv veriblər. Çünki misala baxsaq, burada baxın, Salmonun mənə də çox maraqlıydı. Özüm baxanda dedim, yəqin bəlkə də olmaz. Burada əslində buradan çıxmaları bəlkə də, amma bizim problemimiz deyil. İmtihanda ümid edilən belə şey düşməz. Fikir versiniz, non-current asset bura 0 görünür. Amma total assetləri toplayanda 18.000 eləyir. Total asset əslində 5.000 olmalıydı, əgər non-current asset 0-dırsa. Deməli, non-current assetimiz burada 13.000 nə qədərsə rəqəmdir, hansı ki burada görünmür, düşmür çıxda. Amma imtihanda belə sual düşməyəcək heç vaxt sizə. Yəni onu manuallı yazaq. Çünki o bizim problemimiz deyil də, sualda səhv idi.
Biz də ona uyğun səhv hesablamışdıq. Deməli, bu plus rəqəm nə qədər verib burada? 13.670. O 18.000-dən 5.000 arasındakı fərq. Elə qoysaq cavabı düz alırıq mı? Yox. Nəyə görə? Bu goodwill-i hesablamayıb. Nankar təsirdən içərisində goodwill olmalıdır. Yox. Səhv ediblər. Təəssüflər olsun. Nankar təsirdən içərisində goodwill olmalıdır deyə fikirləşirəm və təsdiq edirəm. Yes. Bu goodwill gəlib nankar təsirlərin içərisində düşməlidir. Amma onlar nəzərə almayıblar. Yazıqlar olsun onlara. Eyf. Kaplandan səhv çıxartdıq burada. Uşaqlar, düzgün cavab bu olmalıdır. 45-0-40. Orada bu goodwill nəzərə almayıblar. Goodwill nəzərə almayanda onların cavabına nə indi fikir versəz? 40.950, 40.950. Goodwill nəzərə almayıblar. Təəssüf olsun. Bizim cavabımızı düz qəbul edək. Bir bal ediyor. Biz də daha düzgün yazmışıq. Eyf ki, Kaplan səhv yazıb. Burada Kaplanın problemi də day. İgnore deyə keçsin. Orada cavab səhv edib. Onu düzəltdik. Bir dənə sərgiyə salın belə pedikür, manikür işləri. Sizin üçün qəşəng görünsün. Buradan deməli bu hissəni bir dənə not eləyək. Ayrıca bu hissəni bir götürək. Bu ayrıcadır. Yeni şeyi burada eləyək. Intergroup Trading. Ayrıca bir hissə olsun. Salmanın case'i. Bu o 2.2'nin alt kategoriyası olsun. Bu hedge bir dənə line'dır. Bu da ayrıca bir line'dır. Good. Good gənclər. Good. Bunlar belə. Məncə aşağı yuxarı yaxşı hesabladı. Hətta biz onlardan düz hesabladı. Onlar səhv hesablamışlar. Goodwill nəzərə almamışdılar. Goodwill nəzərə almalıydılar bayaq. Burada səhv elədilər. Burada bir də nankar təsiri verməmişlər burada. Məndə var yazmayıblar. Ona görə biz rəqəm götürməmişdik. Amma onların verdiyi kimi hesabladıq ki, düz olsun. 13.670-i bura əlavə elədik. Belə. Zəhmət olmasa, mən indi bunu save edəcəm. Zəhmət olmasa bu videoya baxandan sonra bu Excel-i məndən istəyirsiniz. Mən Excel-i ataram sizə. Excel ataram, oradan Excel-dən baxarsınız cavablara da əlavə. Recordingi də artıq baxmışsınızsa deməli biz drive-ə əlavə eləmişik. Consolidation ilə bağlı 2 dənə case işlədik tələblərimiz üçün. Əlavə bonus caselərdir. Fikirləşirəm kifayət qədər çətin caselər idi. Birincisi lap çətin deyildi, ortaya yaxın bir case idi. İkinci amma ümumiyyətlə çətin idi. İkinci yəni F7-yə düşər bu suallar bölgədə. Working resultatlar da çox idi. Düzü bir dənə maliyyə hesabatı qurmadıq, bütün hər şeyi hesabladıq. Onda da. Buna məncə 15 ballıq sual buna. 15 bal bunu suala azdır. Rahat 20-25 ballıq sualdır. Heç nə. Bu belə. Bu recordingi burada dayandırıram. Suallarınız olarsa əgər buradakı Excel-dəki hesablamalarla bağlı bizim WhatsApp qruplarımız aktivdir. WhatsApp qruplarımıza soruşa bilərsiniz. Yəqin ki, gəlib cavablandıracağıq. Belə, bu Excel-də atacağım sizə. Excel-in adını da qoyacağıq. Kaplan Consolidation 12-13. Excel adını belə qoyaram ki, sonradan siz də görəsiniz. Sağ olun, uğurlar sizə.